Batı, batı, batı. Zor batı. Sen öleysen. Ben atam zor ağlandı. Atamı batıda kebap yemek istiyorum. Ooo, onda gidi emlerden kebap yiyor orada. Ha? Gel gidi onda. Sen emi, sen yaxşı ağlansan. Sonra emi, sen de yaxşı ağlansan. Baba kəmi, sən də yaxşı ağlansan. Atam zor ağlandı. Əmi, sən kişisən. Həxat əmi, sən də adama bax. Sən öləyirsən. Tura əmi, sən yaxşı ağlansan. Murat, sən öləyirsən. Bakıda zor kebab var. Nə var? Kebab. Orada kebap yiyor onda. Ha, orada kebap yiyor. Onda Minay samolyotu gidi. Ha. İndi gidi. Ha. Gel gidi onda. Bakı, bakı, bakı. Bakı zordu. Zordu bakı.